Ayıb diye valla. Bu Bolt'un yiyesi kimdi mən bilmirəm. Ama bəs de haram yediniz de. Yani bir gün fitil fitil gelecek burnunuzda. Cemaatın hakkını yemeyin. Cemaat ne zulümle pul kazanır. Aktrisa Mətanət Eres sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Qala News xəbər verir ki, o Instagram hesabında izləyiciləri ilə bölüşdüyü videoda Bolt taksi şirkətinin ona haqsızlıq elədiyini deyib. Belə ki, aktrisanın gediş haqqı 3 manat 37 qəpik göstərildiyi halda şirkət onun kartından 5 manat 90 qəpik çıxıb. Buna itiraz edən Mətanət Bolt taksi şirkəti "Oğurladığım pullar haramın olsun" sözlərini söyləyib. 3.37 hara, 5.90 hara. Cəmaatı niyə bu qədər aldadırlar? Haram yiyərək hara gedəcəklər? Sürücüyə demişəm. O da deyir ki, Bolt keçib fırıldağa. Nə əziyyət, nə bu Bolt'u sürən şoförlər yazıq deyirlər. Bizə yaz, bizdən oğurladığımızın yarısını vermirsiniz onlara. Fakt oğurladınız da, mənim pulumu oğurladım Bolt'un yiyəsi.